Allah bir nəfərə xüsusi bir xeyir nazil eləmişsə, hədiyyə göndərmişsə, biliriz nədir? Uzaqlaşdırar o adamı pis dostlardan, pis rəfiqələrdən. Bax, o insanlar ki, səni Allahdan uzaqlaşdırır və onların yanında qalsın, heç onlara da xeyrin yoxdur. Allahın xeyri sənə bu deyər ki, bu gecə onu səndən uzaqlaşdırar. Ya uzaqlaşmışsan bugün heçən bəzilərindən, bu sənə olan məhəbbətdir.